Bizim yanaşma bundan ibarətdir ki, hal-hazırda 600-ə yaxın təhsil müəssisəsinin rəhbəri vakantdır. Bu da onu göstərir ki, əslində Təhsil Nazirliyi, təbii ki, məktəb direktoru olmaq istəyən adamların sayı çoxdur, amma Təhsil Nazirliyinin kriteriyalarına və meyarlarına uyğun adamların müəyyənləşməsi bizim üçün. Yəni, biz həqiqətən də layiqli namizədlərin məktəb direktoru vəzifəsinə təyinatını istəyirik. Şagird sayından asılı olaraq müxtəlif və fərqli alqoritmlərin, yəni fərqli seçim qaydalarının tətbiqini düşünürük. Məsələn, daha kiçik məktəblərdə təbii ki, həmin məktəbin, həmin kəndin sakin olan və yaxud ora yaxın yaşayan bir insanın məktəb direktoru olmasını, həmin kollektivin iştirakı ilə bu prosesin həyata keçirilməsini, daha böyük məktəblərdə isə yəni, məktəb sayı böyüdükcə, yəni təbii ki, işin yükü artdığına görə bura daha nisbətən daha mürəkkəb və daha çox mərhələli modellərin tətbiqini planlaşdırırıq. Bununla bağlı düşünürəm ki, həmkarların daha detallı məlumat verəcəklər.